Əməkdar artist Sevda Ələkbərzadə küçədə səsləndirilən mahnıya əsəbləşib. Axşam az xəbər verir ki, həmin an lentə aldığı görüntüləri müğənni Instagram hesabında paylaşıb. İçəri şəhərdəki musiqiyə baxın, Novruz bayramında. Bu bayağı da deyil, ondan da aşağıdır. Bununla kim məşğul olur görəsən deyə Sevda bildirib. Qeyd edək ki, İçəri şəhərdə baş tutan konsertdə ifa edən Türkan Bərzadə olub. O, ağlıma bir ad gəlir mahnısını oxuyub. Həmin görüntünü sizlərə təqdim edirik. İçəri şəhərdəki olan musiqiyə baxımda, nə olur bayram. Bayağı da böyle, bayağıdan da aşağı bir şey, bilmirəm bu nədir. Bundan kim məşğul olur görək.